Trend İnformasiya Agentliyində Azərbaycan Milli Kulinariya Mərkəzi mətbuat konferansı keçirib. Milli Kulinariya Mərkəzinin direktoru Tahir Əmrəslanov bildirdi ki, mayın 8-dən 11-nə dək Sloveniyanın Krajinska Gora şəhərində 3-cü beynəlxalq kulinariya çempionatında Azərbaycan Milli Kulinariya Mərkəzinin Milli Kulinariya komandası da iştirak edib. Tahir Əmrəslanov qeyd etdi ki, Krajinska Gora 2018 Sloveniyanın 3-cü dəfə keçirilən ən mötəbər kulinariya yarışlarından biridir. Bu yarışda 15 ölkədən Türkiyə, Slovakiya, Makedoniya, Bosniya, Macaristan, Səudiyyə Ərəbistanı, Bolqarıstan, Avstriyadan 400-dən çox aşpaz iştirak edirdi. Müsəlmanlar heyətinin tərkibində Mavritaniya, Mərakeş, Xorvatiya, Rumuniya, Serbiya, Sloveniya, İtaliyadan olan müsəlmanlar iştirak edirdilər. Yarışmanın ilk günü milli kulinarlarımız Seymur Cavadov və Nicat Babayev 46 digər ölkə aşpazları ilə birlikdə milli mətbəx sinifində yarışa başladı. Aşpazlarımız bu yarışda bir qızıl və bir gümüş medal qazandılar. Tahir Əmrəslanov onu da vurğuladı ki, yarışmanın ikinci günü Seymur Cavadov və Nicat Babayev müasir mətbəx sinifində iştirak etdilər. Seymur Cavadov qızıl, Nicat Babayev isə gümüş medal qazandı. O da vurğulandı ki, Seymur Cavadov 2 qızıl medal qazandığı üçün finala çıxan 4 iştirakçıdan biri oldu və Qara Qutu yarışmasında iştirak etdi. Azərbaycan 2-ci yerə çıxaraq çempionatın 2-ci yer kubokunu qazandı. 15 ildir var bu sənətdəyəm. Çox yarışmalarda iştirak eləmişəm. Bir çox nailiyyətlərlə, qızıl medallarla Azərbaycana qayıtmışam. Yəni, bu yaxınlarda da Sloveniyada yarışda olduq. Oradan 2 qızıl, 1 kubok əldə edib vətənimizə qayıtdıq. Bu qədər aşpazın içində, 400 nəfərin içində qızıl medala layiq görülmək, bu 4-5 ay çəkdiyimiz əziyyətin, uşaqların əziyyətinin nəticəsi idi və çox gözəl də nəticə ilə döndük. Milli Kulinariya Mərkəzinin direktoru Tahir Əmrəslanov jurnalistlərin çox saylı suallarını cavablandıraraq bildirdi ki, Azərbaycan aşpazları İranın Zəncan şəhərində keçirilən İpək yolu mətbəxi festivalında da iştirak ediblər. İranın Zəncan şəhərində sərgidə olduq 3 gün. Milli yeməklərimizi sərgiləyirdi orada. O 11 ölkə iştirak eləyirdi, müsəlman ölkələri idi çoxsu. Onlardan da biri biz idik. Sərginin açılışında Tehranda olan konsulumuz da gəldi sərgidə, çıxış elədi, açılışda oldu. Milli Kulinariya Mərkəzinin direktoru Tahir Əmrəslanov jurnalistlərin çox saylı suallarını cavablandıraraq bildirdi ki, yaxın vaxtlarda bir çox xarici ölkələrdə Azərbaycan Milli Kulinariyası ilə bağlı tədbirlər keçiriləcək.